Zaqatalada minik avtomobili yanıb. Hadisə günorta saatlarında Zaqatala-Muğanlı avtomobil yolunun aşağı Tala kəndi ərazisindən keçən hissəsində baş verib. Elçin Həsənova məxsus Opel Astra markalı minik avtomobili hərəkətdə olarkən anidən alışıb və yanmağa başlayıb. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayon dövlət yanğından mühafizə hissəsinin texnikaları və şəxsi heyətləri cəlb edilib. Buna baxmayaraq avtomobil tamamilə yanıb. Yanğın zamanı xəsarət alan olmayıb. Faktla bağlı araştırma aparılır.